Müvənni hadisənin yeni il gecəsi Qubada konsert verməyi planlaşdırılırdı. Lakin bu baş tutmuyor. Belə ki, Azərbaycandakı böhran hadisəsinin verəcəyi konsertinə də təsir edib. Müvənninin konserti təxirə düşüb. Qubadakı 5 ulduzlu bir oteldə konsert verilməli olan sənətçi 700 min lirə alacaqdı. Lakin o təşkilatçılardan aldığı pulu da geri qaytarıb. Əvəzində isə hadisə Hatay Büyükşehir Bələdiyyəsi tərəfindən təşkil olunan bayram gecəsinə qatılacaq. Bu konsertə görə isə müğənniyə təxminən 300 min manat məbləğində pul təklif olunub.